Ermənilərin Dağlıq Qarabağ Muxtar Vilayətinin Ermənistana verilməsi təklifinin cavabı olaraq Azərbaycan SSR ilə bitişik və əhalisinin əksəriyyəti azərbaycanlılardan ibarət olan Ermənistan SSR-nin Əzizbəyov, Vedi, Qarabağlar rayonlarının Azərbaycan SSR-yə verilməsi məsələsinə də baxılmalıdır. Eyni zamanda Gürcüstan SSR-nin Borçalı rayonunun Azərbaycan SSR-nin tərkibinə qatılması məsələsinə də baxılmalıdır. Çünki əhalisi tamamilə azərbaycanlılardır və Azərbaycan SSR-i ilə bilavasitə yanaşıdır. Nəhayət, biz xahiş edirik, Dağıstanın Dərbənd və Qasımkənd rayonları ərazisinin də Azərbaycan SSR-i tərkibinə daxil edilməsi məsələsinə də baxılsın. Keçmişdə Azərbaycanın bir hissəsi olmuş və Bakı quberniyasının tərkibinə daxil idi. Bu rayonların əhalisinin əksəriyyəti azərbaycanlılardan ibarətdir və onların əksəriyyəti heyvandarlıqla məşğuldur. İlin 9 ayını Azərbaycan ərazisində yaşayırlar. 1941-ci ildə Mircəfər Bağırov Stalinə müraciət edərək Cənubi Azərbaycan məsələsini qaldırır və azərbaycanlıların yaşadıkları qədim əraziləri Sovet Azərbaycanına qatmağı təklif edir. Stalin razılaşır və ordunu ora göndərir. Lakin müharibənin başlaması hər şeyi alt-üst edir və 1946-cı ildə Stalin Bağırova zəng edərək biz yeni müharibəyə başlaya bilməliyik deyir. Bağırovun cangüdəninin dediklərinə görə Mircəfər telefonda rəsmən Stalinə yalvarır ki, o ordunu İrandan çıxarmasın. Lakin Stalin bunun təklif deyil, əmr olduğunu bildirərək dəstəyi asır. Bağırov isə öz-özünə deyir, yenə alınmadı, yenə də birləşə bilmədik. 1943-cü il, 2-ci Dünya Müharibəsi zamanı arxa cəbhədə xidmətdə olan Bağırovun oğlu Vladimir Cahangir atasına məktub yazaraq ön cəbhəyə yollanmaq istədiyini bildirir və Bağırov oğlunun bu istəyini yerinə yetirir. Vladimir Cahangir hələ ön cəbhəyə yollanarkən havada vurularaq həlak olur. Bu, Bağırovun ən böyük acısı idi. Mircəfər Bağırovun baltasının önünün və arxasının kəsdiyi dövr isə Yosif Stalinin dünyasını dəyişməsi ilə başa çatır. Daha dəqiq desək, Lavrenti Beriyanın həbsindən sonra. Hakimiyyəti ələ alan Nikita Xruşov Stalin ideologiyasını dəyişmək istəyirdi. Lakin ona bu işdə mane olacaqlarını bildiyi üçün Beriya və Bağırovu aradan götürməli idi. Təsadüfi deyil ki, keçmiş katiblərdən yalnız Mircəfər Bağırov güllələnir. 1953-cü il, aprelin 18-də Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin plenumunda Mircəfər Bağırov Azərbaycan Mərkəzi Komitəsinin birinci katibi vəzifəsindən azad edilərək Azərbaycan SSR Nazirlər Sovetinin sədri vəzifəsinə təsdiqlənir. Lakin bu, son deyildi. Dövlətə xain çıxmış Lavrenti Beriya ilə əlaqədar olaraq bir neçə aydan sonra Mircəfər Bağırova da münasibət dəyişmişdi. 1953-cü ilin iyulunda isə növbəti plenumda Mircəfər Bağırov haqqında qərarda yazılır. Beriya ilə əlaqədar yoldaş Mircəfər Bağırovun partiyaçıya yaraşmayan hərəkətlərini qəbul etmək və pisləmək, Beriya işi ilə əlaqədar partiyaçıya yaraşmayan hərəkətlərinə, partiya qarşısında qeyri-səmimiliyinə, öz işlərində böyük siyasi səhvləri buraxdığına görə Mircəfər Bağırovu Azərbaycan SSR Nazirlər Soveti sədri vəzifəsindən götürmək və onu Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsi Bürosunun tərkibindən çıxarmaq. 1953-cü ildə güllələnən Beriyaya qarşı ittiham maddələrindən biri onun müsavatçı olması ilə bağlıdır. Mircəfər Bağırovun 1920-ci illərdən Beriya ilə olan sıx münasibəti əsas gətirilərək Bağırovun bundan xəbəri olduğu güman edilirdi. Bu, onun tutduğu vəzifələrdən azad edilərək həbs edilməsinə gətirib çıxarır. 1956-cı il, aprel ayının 12-sindən 16-sına kimi indiki Şəhriyar klubunda Mircəfər Bağırovun məhkəməsi baş tutur. Məhkəmə zamanı Bağırov sağ əlini havaya qaldıraraq, mən bu əlimlə 196 nəfəri öldürmüşəm deyir. Onun əmri ilə öldürülənlərin sayı isə minlərlədir. Dövlət ittihamçısı Rudenko ona, kişiliyiniz varsa xalq düşməni olduğunuzu boynunuza alın, dedikdə isə Bağırov, mən indiki halımda belə sizdən daha çox kişiyəm deyir. Ölüm hökmünə məhkum olunduqdan sonra isə Mircəfər Bağırov son söz olaraq deyir, məni güllələmək azdır, məni şaqqalamaq lazımdır. Çünki mən Qriqoryan və Markaryanın əli ilə öz xalqıma divan tutmuşam. Mircəfər Bağırov 26 may 1956-cı ildə güllələnərək edam olunur. Lakin tarix əfsanələr yazmağa davam edir. İddialara görə Bağırov əslində güllələnmir və 17 may 1976-cı ildə ölümə məhkum edilənlərin düşərgəsində vəfat edir. Elə orada da dəfn olunan Mircəfər Bağırovun məzarının nömrəsi 1684-dür. Kim bilir, bəlkə də o həqiqətən güllələnməyib. Bu dəqiq bəlli deyil. Dəqiq bəlli olan budur ki, Mircəfər Bağırov adını Azərbaycan tarixinə qanlı hərflərlə yazdı. Və heç kim bilmir, Stalin dövründə birinci katib Bağırov yox, hər hansı bir Məmmədov olsaydı, depressiya qurbanlarının sayı daha az ya da daha çox olardı. Onu da nəzərə alın ki, Mircəfər Bağırov Stalin və Beriya ilə dost idi.